Qarabağ mövzusu harada olacaqsa mən orada olacaq. Bilirəm, siz bunu dəfələrlə demişsiniz. Qarabağ mövqeyimlə mövqeyim çox açıq, şəffaf və bir mənalıdır. Bildirmişəm ki, 16-cı ildə aprel hadisələri olan zaman biz siyasi fəaliyyətimizi dayandırmışıq. Bundan sonra da əgər hökumət bu məsələdə güc tətbiqinə qərar verəcəksə, mən ona siyasi xətircamlıq vermək üçün fəaliyyətimi yenə də dayandıracağım, bu başdan bəyan edirəm. Əgər hökumət o qərarı versə ki, torpaqların həqiqi yolu, yeganə yolu, azad olunması yolu hərbi əməliyyatdır. Mən orada iqtidara əlimdən gələn kömək eləyəcəm. Mən yeni dalğa, ikinci nəsil nümayəndəsiyəm siyasətçilərin, siyasi müxalifətin. Əvvəlki nəslin bir çox paradigmalarını bölüşmürəm. Bu məsələlərə bir qədər fərqli yanaşıram. Mən hesab edirəm ki, mən üçün şəxsən mən üçün, istəyir partiyamız olan heyətimiz üçün, bütün komanda kimi biz üçün, torpaqların kimin azad eləməsinin fərqi yoxdur. Başqa nəsil nümayəndədən fərqi ola bilər. İlham Əliyevlə mənim heç bir düşmənçiliyim yoxdur. Mən İlham Əliyevdən heç vaxt, heç zaman, heç nə almamışam. Heç nə də almaq niyyətim yoxdur. Kimsə alıbsa zamanında, kimsə nəsə umursa, o nöqtəyə nəzərdən şəxsi dava aparır. Kimsə almaq üçün dava aparırsa. Baxın, mənim tənqid elədiyim müxalifət bu idi. Ola bilər kimsə heç nə almaq istəmir. Sadəcə olaraq İlham Əliyevi həzm eləmir kimi bir mövqeyi var. Ola bilər o nəslin nümayəndələri içərisində də İlham Əliyevlə sırf siyasi rəqabət aparan insanlar var. Onların sayı çox az ola bilər, çünki mən onları az tanıyıram müxalifət daxilində. Mənim mövqeyim bu cürə şəffaf və aydındır. Qarabağ məsələsi müxalifətçiliyin mövzusu deyil. Qarabağ məsələsi ümumilli problemdir. Gəlin baxaq sizinlə bir yerdə. Bu hakimiyyət Dağlıq Qarabağ məsələsinin ümumilli mövqe məsələ olması üçün hansı addımlar atır? Atmır. Bir dəqiqə qulaq olsun. Bir dəqiqə xahiş edirəm, bir dəqiqə qulaq olsun. Həmin o tədbirə dəvət almalarına bağlı baxmayaraq, onlar gəlmişdilərmi o tədbirə? Gəlməmişdilər. 16 ildə, son 16 ildə mərhum Heydər Əliyevin dönəmində bu dinləmələr var idi. Son 16 ildə Azərbaycan Respublikasının parlamentində legitim olub-olmamasından asılı olmayaraq, layiq olub-olmamasından asılı olmayaraq, Qarabağ dinləmələrinə şahidlik etmişsinizmi? Etməmişim. Siz bir dəfə Azərbaycan prezidentinin, Azərbaycan müxalifətinin nümayəndələri ilə bir məsa ətrafında oturub milli problem olan Qarabağı müzakirə etməsinə şahidlik etmişsinizmi? Hətta heç o parlament müxalifəti ilə də olmayıb. Aha. İndi mən sual eləyirəm, mən sual eləyirəm. Bu Qarabağ mövzusunun Azərbaycan xalqının müxalifətçiliyi mövzusu olmaması, vahid milli platformaya çevrilməsi üçün addım atmalı olan birinci dərəcəli instansiya, iqtidar addım atmırsa, qalanlarından necə biz inciyik? Və bu Qarabağın problemi olaraq həll olunmaması, dünyaya duyurula bilməməsi istədiyimiz səviyyədə, və siz deyən kimi jurnalistlərin gəlməsi, xalq diplomatiyasının zaman-zaman ortalığa atılması məsələsi, bu cür Kələntərovun müsahibələrinin ortaya, bəyanatlarının ortaya çıxması məsələsi, orada Simanyanın Rusiya təbliğat ruporlarının birincisinin rəhbəri olması kimi, həmin qurumun Bakıda filialının olması kimi əyri-əyri faktları gördükcə, necə biz milli etiraz edək ki, milli mövqədən çıxış edək ki, bu iqtidar bizi saymır, bu iqtidar bizim aramıza bir aradan qaldırılmayan bir çəpər çəkib. Sanki bu müxalifətdə olanlar hamısı düşməndir. Elə hörmətli prezidentin Valday səfərində də və indi son bu mollularla da görüşündə müxalifətə yüklənməsi nə dərəcədə düzdür, nə dərəcədə ədalətlidir. Axı bu bizim iç məsələmizdir. Müxalifət pis olub olmamasından əsas olmayaraq. Sən başqa dövlətin nümayəndələri yanında bu məsələni niyə müzakirə edirsən? Axı bu bizim iç məsələmizdir. Biz evin içində didişə də bilərik, yola getməyə də bilərik. Biz başqa dövlətlərə nə nümunə göstərir? Heç görmüşsünüz ki, Paşinyan çıxsın dünyanın hansısa yerində Sərkisyanı və yaxud Koçaryanı pisləsin? Putin gəlib Azərbaycanda Navalini pisləyər? Pisləməz. O ölkənin iç məsələsidir. Ölkənin problemləri evin içindən çirkabı çıxarmazlar. Əgər bu məsələyə doğru toxunursa, amma bir məsələ də var. İndi biz qarşı tərəfin mövqeyini verə bilmirik. Məsəl üçün, onların da belə bir fikri ola bilər ki, siz hər gün bizdən danışırsınız, biz də aid edirik. Biz ölkənin içində danışırıq da sizdən. Biz ölkənin içində sizinlə müzakirə edirik. Niyə Avropaya da şikayət edirlər, məsəl üçün? Hüquq müstəfsində olan şikayətlər başqa bir şeydir. Bu, bir söz necədir, mən bir şey demək istəyirəm. Ümumiyyətlə, Azərbaycana yeni davranışlar tərzi gətirmək lazımdır. Mən, məsəl üçün, heç vaxt gedib kənarda ölkəmin daxili idarəsindən şikayət eləmirəm. Bu yanlışdır. Mən bacarıramsa bu hakimiyyəti dəyişəcəm. Biz bacarıcıyıqsa bu hakimiyyəti yeniləyəcəyik. Biz bacarıcıyıqsa bu hakimiyyətin yerinə başqasını gətirəmcəyik. Biz bacarmayacaqsa bunu heç kəs eləyə bilməyəcək. Bu bizim iç məsələmizdir. Mən gedib qapıları döyüb şikayət eləmirəm, dövlətimdən.
Bu mənim problemim. Siz eləmirsiniz. Əbbi, kim neynir cəhənnəmə eləsin, onun bizə nə dəxli var? Və burada da o ümumiləşdirici ifadələrin deyilməsi yanlışdır. Ümumiləşdirilmə təşəbbüsləri yanlışdır. Demək lazımdır ki, konkret olaraq bu adam bu işi görür. Müxarifətdə olan bu şəxs sizə də aiddir bu məsələ. Ritorikada bu nüanslara diqqət yetirmək lazımdır. Özünüz də bilmədən bəzən haqq eləməyən adamlara yüklənirsiniz, bu ziyan gətirir. İctimai təfəkkürə, münasibətlərə, şəxsi və ictimai nöqtəyi nəzərdən ziyan gətirə bilir. Axı, mən eləmədiyim günaha görə niyə məsuliyyət daşımalıyam, niyə qamçılanmalıyam? Bu hökumət mənim haqqımı seçkilərdə yeyirsə, bizim partiyanın hüquqlarını məhdudlaşdırırsa, bizi hər yerdə sıxışdırırsa, necə mən bunu tərifləməliyəm? Mən bunun ölkə daxilində baş verən ədaləsizliklərə görə tənqid eləmərəm, tənqid edəcəyəm.